Qubanın Qırız kəndində məktəb tikintisi zamanı qədim qəbirlər və saxsıdan məişət əşyaları aşkarlanıb. Belə ki, kənddə ötən ay 20 yerlik modul tipli məktəbin quraşdırılmasına başlanılıb. Bu zaman yardımçı tikili üçün qazılan ərazidə qəbirlər üzə çıxıb. Ərazidə aşkarlanan qəbirlərin 11-12-ci əsrlərə aid olduğu ehtimal edilir. Qəbirlər haqqında daha dəqiq məlumat ərazidə arxeologların araşdırmasından sonra məlum olacaq. Kəndimizin hazırda durduğumuz ərazidə məktəb inşa olunarkən burada qəbir abidələri aşkarlanmış. Bu qəbirlərin tarixi 10-cu, 11-ci əsrlərə gedib çıxması ehtimal olunur. Buradan qəbirlərdən saxsı qablar aşkarlanmış və onlar aidiyyatı üzrə qurumlara təhvil verilmişdir. Hazırda onlardan məlumat gözləyirik ki, qəbirlər neçənci əsrə aiddir. İndi hal-hazırda dayandığımız yerdə məktəb inşa olunur, buradan qəbirlər çıxır. Buranın hər yer üstdə bilinmir. Bir az qalsan hər yerdən qəbirlər çıxır. Hələ belə də kənd sakini kimi cəmat üçün də maraqlıdır ki, bu köhnə qəbirlərdir, məscidlərdir, ucar yerlərdir, araşdırılsın, tarixi bilinsin, Azərbaycan üçün, yəni kəndimiz üçün də maraqlıdır ki, bu kəndin tarixi bilinsin. Qəbirlərin aşkarlanmasından sonra ərazidə məktəbin tikintisi dayandırılıb və faktla bağlı müvafiq dövlət qurumlarına məlumat verilib. Qədim qəbirlər aşkarlanan əraziyə Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin mütəxəssisləri baxış keçirib. Orada kənd sakinlərinin söylədiyinə görə həmin qəbirlər 11-12-ci əsrlərə təsadüf olunduğunu onlar ehtimal edirlər. Daha dəqiq fikri isə arxeologlar, mütəxəssislər müəyyən işləri həyata keçirdikdən sonra həmin qəbirlərin hansı dövrə aid olduğunu söyləmək mümkün olacaqdır. Hazırda isə tikinti şirkət tərəfindən tikinti dayandırılıb və tikintinin həmin ərazidə yaxud kəndin digər bir ərazisində davam etməsi barədə müvafiq rəy alınandan sonra qərar veriləcəkdir. Qeyd edək ki, Qubanın Qırız kəndi Qudyalçayın sahilində, Ağdağın ətəyində, dəniz səviyyəsindən 2200 metr yüksəklikdə yerləşir.